Azərbaycan ordusunda mühüm kadr dəyişikliyi olub. Doğru xəbər Azərbaycan Unikala istinadən xəbər verir ki, General-mayor Quliyev Vilayət Bərxudu oğlu 2-ci ordu korpusuna komandir təyin olunub. Qeyd edək ki, həmin korpusun komandiri General-leytenant Mais Bərxudarov idi. Mais Bərxudarov isə sərəncama götürülüb. Xatırladaq ki, Vilayət Quliyevin rəhbərliyi etdiyi hərbi hissə 44 günlük Qarabağ savaşında Füzuli, Cəbrayıl və Hadrut istiqamətində bir çox yaşayış məntəqələrini işğaldan azad etmişdi. Prezident İlham Əliyevin 25 iyun 2024-cü il tarixli sərəncamı ilə Vilayət Bərxudoğlu Quliyevə General-mayor Ali Hərbi rütbəsi verilib.